Hər vaxtınız xeyir, yaldasınız. Artıq bir həftədən çoxdur ki, Cənubi Koreyada həkim internaların və rezident həkimlərin hökumətin universitetlərin tibb ixtisaslarına qəbul kvotasını artırmaq planına etiraz olaraq keçirdikləri tətil davam edir. Bu etiraz aksiyası Cənubi Koreyanın səhiyyə sektorunda ciddi böhran yaradıb. Ümumi ölkə üzrə 9000-dən çox həkim interna və rezident həkim 8 gündür işə çıxmır. Bu da ölkə üzrə həkim internaların təxminən 70% deməkdir. Tətil edən həkim internaların böyük hissəsi akademik məzuniyyət və ya işdən çıxmaq üçün ərizə yazıb. Tətil ölkədəki bəzi xəstəxanalarda əməliyyatların ləğv edilməsinə və ya təxirə salınmasına səbəb olub. Stajyorlar hökumətin 2025-ci ildən universitetlərdə tibb təhsili üçün kvotanı 2000 yer artırmaq planına etiraz edirlər. Hazırki limit bütün ölkə üzrə 3058 nəfərdir. Səlahiyyətlilər kənd yerlərində və bəzi tibb ixtisasları üzrə kadr çatışmazlığına işarə edirlər. Həkimlər isə israr edirlər ki, onlarla məsləhətləşmə aparılmayıb, habelə kvotaların artırılması təhsil və xidmətlərin keyfiyyətinə xələl gətirəcək. Onların fikrincə bu addım regionlar və ixtisaslar üzrə bərabərsizlik problemini də həll etməyəcək. Həkimlərin tətilinin əhaliyə göstərilən tibbi xidmətlərə təsirini azaltmaq üçün hökumət təcili tədbirlər görür. Bütün əhaliyə, bütün səhiyyə mərkəzlərində əhaliyə teletip xidmətlərinin göstərilməsini məcburi hala gətirilib. Daha çox müvəqqəti işçilərin işə götürülməsi üçün subsidiyalar aktivləşdirilib. İşçi heyəti və resurslar səfərbər edilib. Bundan başqa dövlət xəstəxanalarında məsləhətləşmə saatlarda vaxtı mümkün qədər uzadılıb. Ağır xəstələrin daşınmasını idarə etmək üçün 4 böhran idarə etmə mərkəzi yaradılıb. Habelə 12 hərbi xəstəxananın təcili yardım şöbələri ölkə xəstələri qəbul etməyə başlayıb. Gənc mütəxəssislərin kütləvi şəkildə işdən getməsi səhiyyə sektorunda mümkün vakumla bağlı narahatlıqları artırır. Məlumatlara görə xəstəxanalarda əməliyyat aparmaq imkanları yarı-bayarı azalıb, tibb ocaqlarının önündə uzun növbələr yaranıb. Yerli medianın məlumatına görə Dacion şəhərində ürəyində problem olan yaşlı bir qadın 7 xəstəxanaya müraciət etsə də həkim çatışmazlığı səbəbindən heç biri qəbul etməyib və nəticədə vaxtında tibbi yardım göstərilmədiyi üçün qadın keçinib. Tibb ocaqlarının xəstələrin qəbul etməkdən imtinasına dair onlarla fark var. Hökumətin ilk olaraq həkimlərə tətili dayandırmaq barədə çağırışı oldu, amma bunun bir nəticəsi olmadı. Ardından hökumət stajyorlara işə qayıtmaq əmri verib və onları tətilə təhrik edənləri həbslə hədələyib. Sərəncamın pozulması 3 ilə qədər həbs və ya lisenziyaların ləğvi ilə nəticələnə bilər. Ötən gün isə hökumət tətil edən həkimlərə fevralın sonuncu gününə dək vaxt verib. Martın 1-dən işə qayıtmayan stajyor həkimlərin lisenziyaları ləğv ediləcək. Sonda onu da əlavə edim ki, hökumətin tibb ixtisasları üzrə qəbul kvotasını təxminən 70% artırmasının əsas səbəbi Cənubi Koreyada əhalinin sürətlə qocalması prosesidir. Yəni, getdiksə yaşlı insanların sayı əhalinin ümumi sayında üstünlük təşkil etməyə başlayır. Hökumətin proqnozlarına görə 2050-ci ildə ölkə vətəndaşlarının təxminən 44%-i 65 yaşından yuxarı insanlar olacaq. Təbii ki, yaşlıların sayı artdıqca buna müvafiq olaraq tibb personalının da sayı artmalıdır. Çünki yaşlı insanların daha çox tibbi xidmətlərə ehtiyacı olur. Hesablamalara görə kəskin tədbirlər görülməzsə 2035-ci ilə qədər ölkənin ehtiyaclarını ödəmək üçün 15 min həkim çatışmazlığı yarana bilər. Real TV-nin Asiya bürosundan Şahin Cəfərov.